O dəvət bu günə qədər var. Qiyamətə qədər də davam edəcək. İmam Hüseynin dəvəti Allahın dəvətinə bənzəyir. Allah da bəzən insanı dəvət edir. Mən bəndəsin dəvət edir. Amma bu dəvət ehtiyac üzündən deyil ki. Allah möhtac deyil ki, səni məni dəvət eləsin bir işə. Allah ehtiyacsız varlıqdır. Bizim köməyimizə də ehtiyac yoxdur. Amma bəzən bizi köməyə dəvət edir. Bəzən bizi borç verməyə dəvət edir. Mən zəlləzi yuqrizullaha qarzan həsənə. Allah buyurur, kimdir mənə borç versin? Mənə borç verən var. Kim mənə borç verməyə hazırdır? Kim borç verə bilər mənə? Allahın borcu ehtiyacı yoxdur ki. Allah neyini borcu? İn tənsurullah yansurkum. Allah buyurur, hər kəs mənə kömək eləsə, mən də ona kömək eləyərəm. Allahın köməyə ehtiyacı yoxdur ki. Yer, göy Allahındır. Neyinir Allah kömək? Allah dəvət eləyir. Həqiqətdə istəyir bizə kömək eləsin. Əleyhissalam buyurur, istəqrəzəkum. Və ləhu xəzainus səmavati vəl ərz. İmam buyurur, bir Allah borc istəyir ki, yerin göyün xəzinəsi onun əlindədir. Yer göy ona məxsusdur. Yerin göyün sahibi səndən borc istəyir. Yəni, heç borca ehtiyacı yoxdur, ehtiyac üzündən deyil. Rəhmətindən belə danışır. Dəvət eləyir, rəhmətindən də istəyir kömək eləsin, istəyir yaxşılıq eləsin. Hafiz məsələni izah edir bizim üçün. Hafiz deyir, biz ona möhtacıq, biz Allaha möhtacıq. Amma o bizim nazımızı çəkir. Lətif danışır. Biz Allahın nazını çəkməkdən, Allah bizim nazımızı çəkir. Əhl-i beytə bu cürlər. Biz möhtacıq əhl-i beytə, amma onlar bizim nazımızı çəkirlər. Onlar elə bizi dəvət edirlər. Onlar insana necə danışsın, hansı dillə danışsınlar. Günah eləyəndə də deyir, günah eləyəndə də qaçmayın. Günah eləyib qaçırsan, deyir, günah eləyəndə də üzvü bizdən çevirmə, üzvü məndən çevirmə, narahat olma. Elə bu halda da olsa gəl, bu halda da gəl. İmam Rıza aleyhisselam deyir, mən istəmirəm, amma mənim hərəmmə ancaq pak insanlar gəlsin. İstəyirəm, günahkar da gəlsin, naməhrəmə baxan da gəlsin, başqa günah eləyən də gəlsin. Bu demək deyil, onlar xoşları gəl bizim günah eləməyimizdən. Onlar bizim nazımızı çəkinlər. O sizlə biz tərbiyə olmaq, biz düzələk, biz onların nazını çəkməliyik. Amma onlar o qədər ali şəxsiyyətlilər ki, bizim o uşaqlığımıza məhəl qoymurlar. Biz cahilliyimizdən ki, bu hərəkətləri, bu günahları edirik, onlar bizim cahilliyimizə fikir vermirlər. Deyib, yox, bu halda da olsan gəl. Yoxsa İmam Hüseyin ə.sələmin köməyə ehtiyacı yoxdur. Aşura günündə cinlər və mələklər İmam Hüseyin ağanın köməyinə gəlmişdilər. İmam özü razı olmadı. İmamın sözü buydu ki, gərək insanlar imtihan olunsunlar. Bunlar imtihan olunmadılar. Siz çəkiləcəksiniz qırağa. Nə sizin köməyinizi də istəmirəm. Ümmət imtihan olunmalıdır bu hadisə ilə. Qeybi yardımlar lazım deyil. Mən istəmirəm qeybi yardımlarla məsələ qabağa geçsin. İstəyirəm insanlar özləri bir imtihan olsunlar, görə kim kimdir? İmtihan olsun, görə Ömər ibn Səd kimdir, Hür kimdir, Vəhəb kimdir? Bunlar imtihan olsun ki, çıxsınlar üzə. Şimir kimdir? Bir vaxt Həzrət Əlinin yanında olan, Həzrət Əli ilə birgə düşmənlə vuruşan Şimir. Gərək imtihan olsun ki, bilinsin ki, bu Şimir gəlib Hüseynin sinəsində oturar. Bu imtihan lazım düzə çıxartsın Allah. İmam istəmir qeybi yardımları. İmam istəyir, məsələ gərək imtihanla qabağa geçsin. Cinlər və mələklər ixtiyarında olan bir insan köməyə birini çağıra bilməz. Ehtiyacı yoxdur onun köməyə. O bizim rəhmətindən bizlə belə danışır. O dəvət bu günə qədər var. Qiyamətə qədər də davam edəcək İmam Hüseyin ağanın dəvəti.